Könlümün sevgili mehbubu benim, vatanimdir, vatanimdir, vatanim. Üzeyir Bey fitretten millətpərvər, vətənsever bir insandı. Gəncliyindən ağsaqqal kimi düşünürdü. Sübutu Üzeyir Bey'in 20-ci yüzyılın başlanğıcında qəzetlərdə qalan məqalələridir. 1906, 1907, 1908, 1909-cu illərdə Üzeyir Bey yaşı 20'ni yenicə ötmüş bir cavan idi. Ancaq həmin dövrdə qələmə aldığı yazıları oxuyursan, sanki 50-60 yaşında oturuşmuş bir insanın fikirləridir, qənaətləridir. Hamısında millət ağrısı var. Yurdunu, xalqını daha xoşbəxt görmək can atması var. İstəyir ki, xalqı yaşadığı məmləkət qüsurlardan arıtlansın, dünyanın irəli getmiş xalqlarıyla ayaqlaşa bilsin. Sovet dönemində Üzeyir Bey'in çoxcildliyi nəşr olundu. O cildlərdə Üzeyir Bey'in ayrı-ayrı musiqi əsərləri, librettalarıyla yanaşı, həmin 20-ci əsrin əvvəlində qəzetlərdə dərc edilmiş məqalələri də yer alıb. Hamısı yox seçmələri də güya ən yaxşısını götürmək mənasında etməyiblər. O yazıları seçiblər ki, Sovet senzurasından keçə bilərdi. Hətta həmin yazılarında bir çoxunda düzəlişlər eləyiblər, ayrı-ayrı parçaları ixtisara salıblar, müəyyən fikirləri əslində təhrif eləyiblər. İndi təsəvvür eləyin ki, yazıldığı vaxtdan 60-70 il ötəndən sonra da Üzeyir Bey'in 20-ci yüzyılın əvvəllərində mətbuatda dərc edilmiş yazıları hakimiyyəti siyasi nöqteyi nəzərdən qıcıqlandırırdısa, narahat eləyirdisə, müəyyən fikirlərin üzə çıxmasına, hətta artıq 20-ci əsrin ortalarını adlayandan sonra rəva bilmirdilərsə, görün o yazılar hansı kəskinlikdəymiş. Kəskinlikdə deyəndə ki, əslində o yazılarda qeyri-adi heç nə yoxdur. Hamısında millət, vətən təəssübkeşliyi var. Və bir çox yazılarının da əsas mövzusu dildir. Çünki Üzeyir Bey ağıllı adamdır. Yaxşı anlayırdı ki, bir milləti millət eləyən ən vacib dayaq onun ana dilidir. 1909-cu ilin martında Tərəqqi qəzetində bir məqaləsi dərc edilmişdi. Yazırdı ki, Qafqazda türkçəni ən mükəmməl bilənlərdən biri Əli bəy Hüseynzadədir və Əli bəy Hüseynzadə də dəfələrlə qəti şəkildə elan eləyib ki, türkçədə hansılar ki sözü yoxdur. Bu Rusçadan Katori sözünün Azərbaycan dilinə tərcüməsidir. Üzeyir Bey əslində rus dilli idi. Qori seminariyasında təhsil rusça idi. Sonra getmişdi Peterburqa, orada təhsil almışdı. Orada da təbii ki, rusça oxumuşdu. Sonralar içərisində yaşadığı mühit ilə çalışdığı konservatoriya elə idi ki, dəvət olunmuş müəllimlərin əksəriyyəti rus dilli idilər. Üzeyir Bey'in qardaşı Ceyhun Hacıbəyli ilə məktublaşmalarını oxumuşam. İkisinin də lap cavan yaşlarında. Təhsil nöqteyi nəzərindən o da rus dilli idi, bu da rus dilli idi. Bir-birinə məktublarının bir çoxu elə rusçadır. Amma ana dilində yazdıqları da var. Rusça məktublarında da və Rusça bir-biri ilə danışmaqlarında da, ümumən ziyalı mühitindəki ana dilində ünsiyyətlərində də onların türkçəsi, Azərbaycancası əla bir səviyyədə idi. O məktubları oxumuşam. Rusçası nə qədər mükəmməldirsə, Azərbaycancası da üslub nöqteyi nəzərindən, bədiilik baxımından o qədər gözəldir. Yəni bu insanlar ana dilini də, bildikləri digər dilləri də çox mükəmməl şəkildə mənimsəmişdilər. Üzeyir Bey ana dilindən, türkçədən, rusçadan savayı həm də farsçanı çox gözəl bilirdi. Və onun qınadığı natamamlar, yarımçıqlar idilər ki, başqa dilin düşüncə tərzini ana dilimizə yönəldirdilər. Ona görə də Üzeyir Bey 1909-cu ildə Tərəqqidəki həmin məqaləsində yazırdı ki, dilimizdə hansı ki kəlməsini işlədənlər türkçəni bədbəxt günə qoyurlar.
İstəmirdi ki, dilimizə hər hansı xələl gəlsin. Üzeyir bəyin həmin məqaləni yazmasından artıq bir əsrdən də artıq zaman keçir. Açın bugünkü mətbuatı, nəşr edilən kitabları, dinləyin, qulaq asın ayrı-ayrı insanların çıxışlarına, kürsülərdən edilən nitqlərinə. Görəcəksiniz ki, həmin alaq otu, hansılar ki, kəlmələri bugün də dildə var. Üzeyir bəy onun məsləkdaşları 100 ildə bundan qabaq mübarizə aparırdılar ki, belə alaq otları dilimizi zibilləməsin. Əgər belə kəsirlər və Üzeyir bəyin bir əsr bundan qabaq aradan getməsini arzuladığı qüsurlar yenə qalmaqdadırsa, demək onun əsərlərinə hələ bundan belə biz dönə-dönə qayıtmalıyıq. Üzeyir bəy yaratdıqlarıyla öz portretini çəkmiş bir insan idi. Əsərləri ilə sağlığında özünə heykəl ucaltmış bir böyük şəxsiyyət idi. Ancaq sağlığında da o həyatdan gedəndən sonra da Azərbaycanın müxtəlif nəsil rəssamları, heykəltaraşları Üzeyir bəyin portretini yaratmağa, heykəlini düzəltməyə çalışıblar. Bir-birindən gözəl rəsm əsərləri də, portretlər də, heykəltaraşlıq nümunələri də vardır. Və rəssamlarımızın, heykəltaraşlarımızın Üzeyir bəyin surətini yaratmağa səy göstərmələri əsla təsadüfi deyil. Çünki Üzeyir bəy varlığıyla, yaratdıqlarıyla Azərbaycanın rəmzi olan bir insandır. Üzeyir bəyin şəklini çəkən, Üzeyir bəyin heykəlini düzəldən əslində öz içərisində düşünürdü ki, Azərbaycanın şəklini çəkir, Azərbaycanın bir abidəsini düzəldir. Bu sağda soldakı şəkillərin bir çoxunu unudulmaz rəssamımız Mikayıl Abdullayev çəkib. O, Azərbaycanın boyakarlıq tarixinin ən təkrarsız zirvələrindən biri idi. Üzeyir bəyin də həm şəxsiyyətinə, həm yaradıcılığına son dərəcə dərin məhəbbət bəsləyirdi. Mikayıl Abdullayev Üzeyir bəyin bir neçə portretini çəkib. İlk portreti çəkməyə o 1943-cü ildə başlamışdı. Danışırdı ki, Üzeyir bəyin portretini yaratmaq üçün ona müraciət edənlər çox olmuşdu. Ancaq kim bu xahişlə ona yaxınlaşmışdısa, hamısından imtina eləmişdi. Bəlkə də düşünürmüş ki, ürəyi istəyən kimi alınmayacaq, ona görə etiraz edirmiş. Mikayıl Abdullayev çıxış yolu olaraq Ramazan Xəlilova müraciət edir. Sonralar Üzeyir bəyin ev muzeyinin direktoru olan Ramazan Xəlilov o zamanlar Üzeyir bəyin katibi idi, köməkçisi idi. Mikayıl Abdullayevlə də dost idilər. Mikayıl müəllimin yaradıcılığına da yaxşı bələddir. Onun necə gözəl rəssam olmasından xəbərdardır. Ona görə Üzeyir bəyə dil tökür və onu razı salmağı bacarır. Mikayıl Abdullayev danışırdı ki, gəlmişdim Üzeyir bəyin yanına. Çox həyəcanlıydım. Oturmuşdu kresloda və kifayət qədər sərbəst əyləşmişdi. Ancaq gərginliyimi hiss eləyərək vəziyyəti bir qədər yumşaltmağa çalışdı, gülümsündü. Dedi ki, necə istəyirsən əyləşim? Qayıtdım ki, elə belə yaxşıdır. Kifayət qədər sərbəst əyləşin, mən də çəkəcəyəm. Mikayıl müəllim xatırlayırdı ki, Üzeyir bəy əyləşmişdi qarşı tərəfdə. Mən də kömürü götürüb başladım eskiz eləməyə. 3 dəqiqə, 5 dəqiqə, 10 dəqiqə işləmişdim ki, Üzeyir bəy dinləndi. Afərin, yaxşı çəkirsən, əməlli başlı oxşadırsan. Mikayıl müəllim deyirdi ki, heyrətə düşdüm. Axı, o qarşı tərəfdə oturmuşdu, mənim necə çəkdiyimi nətər görə bilərdi. İstər-istəməz qanırıldım, arxa tərəfə baxdım ki, bəlkə orada güzgü var, mənim çəkdiyim əks olunur, onu da Üzeyir bəy görür. Baxdım, gördüm, yox, güzgü falan da yoxdur. Üzeyir bəyin necə bəsirətli insan olduğu haqqında mən əvvəldən eşitmişdim. Elə bu səbəbdən onun yanına gələndə çox həyəcanlıydım. Ancaq Üzeyir bəyin əks tərəfdə otura-otura mənim necə çəkdiyimi görə bildiyini düşünəndə lap heyrətə düşdüm. Məndə belə bir təsəvvür yarandı ki, bu kişi hər şeyi görür, yəqin ürəyimi də oxuyur, ona görə hətta fikirləşməyə belə qorxurdum. Eskizi eləyib qutarandan sonra keçdim boyalara. Bir neçə saat keçəndən sonra Üzeyir bəy qalxdı ayağa, keçdi mənim tərəfə, baxdı, dedi, hə, gözəl alınır. Və məni arxada qalan bir neçə saat ərzində hər an düşündürən sualın da cavabını elə özü vermiş oldu. Deyirdi, sən bayaq kömürlə çəkəndə işıq düşürdü, kətan da nazikdir. O yüzdən mən görürdüm nə çəkdiyini, amma boyalar artandan sonra daha görmürəm. İndi baxıram ki, çox gözəl bir rəsm əsəri alınır. Bunun imkan olsa bir surətini də mənə verərsən. Çox sevindim, dedim ki, Üzeyir bəy, yox, elə mən bunu sizin üçün verirəm, muzeyə yenisini çəkərik. Qısa müddətə portreti tamamlayıb Üzeyir bəyin özünə hədiyyə elədim.
Ancaq o biri tərəfdən də hər gün muzeydən xəbər gəlirdi ki, tez elə gözləyirik axı Üzeyir bəyin portretini. Ona görə də Üzeyir bəy ilə növbəti portreti başlamalıydıq. Bu dəfə oturdu elə iş masasının arxasında, əllərini cütlədi, barmaqlarını bir-birinə keçirtdi. Qayıtdı ki, onu o cürə çəkdin, qoy təkrar olmasın. Bunu da belə etməmişdən əvvəl istəyirdim ki, Üzeyir bəy son dəfə portretə baxsın, həsini versin, ancaq rənglər də gərək quruyaydı. Ona görə mən portreti qoydum masanın arxasında Üzeyir bəyin oturduğu stolun üstünə, arxasını da dayadım xalçıya. Və sonra Üzeyir bəyin işə çıxmadığı həmin günlərdə baş vermiş bir hadisə lətifəyə dönmüşdü. Mikail müəllim nağıl eləyirdi ki, Üzeyir bəy işə çıxmadığı o günlərdən birində dəftərxanasına zəng eləyir, deyir ki, mənim masanın üstündə filan kağız var, onu götürün. Dəftərxanadan da xidmətçi qadını göndərirlər ki, get Üzeyir bəyin kabinetini aç, masanın üstündə kağız var, sənəd var, onu götür gəl. Xidmətçi qadın yaxınlaşır, qapını açır, aralayanda görür Üzeyir bəy əyləşib yerində, qapını bağlayır, qayıdır gəlir, deyir ki, Üzeyir bəy gəlib özü işdədir bu saat. Xidmətçini Üzeyir bəyin masasının üstündən həmin sənədi götürməyə göndərən konservatoriya direktorunun, yəni Üzeyir bəyin tədris işləri üzrə müavini idi. Deyir, axı necə yəni Üzeyir bəy kabinetindədir? Bu dəqiqə onunla telefonla danışmışam. Evi ilə də konservatoriyanın arası filan qədər yoldur. 2 dəqiqəyə oradan uçsa da bura çata bilməz. Ona görə də bu dəfə katibəni yollayır ki, get o sənədi götür gəl. Katibə də yaxınlaşır, qapını azacıq aralayır, görür, yox elə Üzeyir bəy yerindədir, qayıdır gəlir, deyir, yox Üzeyir bəy kabinetdə də oturub yerində. Tədris işləri üzrə müavin lap məətəl qalır. Axı Üzeyir bəy ilə telefonla şəxsən özü danışmışdı, səs onun səsi idi, ayrı bir adamın səsi deyildi. Heç cür ola bilməzdi ki, Üzeyir bəy gəlsin otursun kabinetində. Bu dəfə özü yollanır. Xadimənin, katibənin elə deməsindən sonra hər halda biraz ehtiyatla yaxınlaşır, qapını əvvəlcə döyür. Sonra aralayır, görür, yox Üzeyir bəy oradadır. Açır qapını görür, yox Üzeyir bəy deyil. Üzeyir bəyin oturduğu yerdə qoyulmuş portretdir. Sənədi götürür, gülə-gülə qayıdır və zəng eləyərək bu əhvalatı Üzeyir bəyə də söyləyir. Sonradan konservatoriyada, musiqiçilər arasında bu hekayət dönüb olmuş hər kəsi güldürən bir lətifə. Üzeyir bəy isə dərhal öz qiymətini verir. Qayıdır ki, Mikailin çəkdiyi portretlərə daha mütəxəssislərin qiymət verməsinə ehtiyac yoxdur. Xadimə ilə katibə o əsərin əsl qiymətini veriblər. Artıq Mikail Abdullayevin fırçasına inandığından Üzeyir bəy sonralar Mikail müraciət eləyəndə yenə portretini çəkməyə icazə vermişdi. Bunlar Üzeyir bəyin hərəsinin öz macərası olan ilk portretləri idi. Sonra 10 illər boyu Azərbaycan rəssamları bu surətə yenə dəfələrlə müraciət eləyəcəklər. Mikail Abdullayev o çağın başqa rəssamları xoşbəxt idilər ki, dahi əyləşirdi onların qabağında, göz-gözə dayanırdılar və onun surətini yaradırdılar. Mikail Abdullayev başqa bir əhvalatı da danışırdı. Deyir ki, Üzeyir bəyin növbəti bir portretini başlamışdım, ancaq Moskvaya gedəsi oldu. Özünün çox bəyəndiyi bir fotosunu mənə verdi ki, bax, bundan istifadə eləyərsən. Arxasında da yadigar sözlər yazdı verdi mənə. Portreti elə həmin foto əsasında davam elətdirdim və Mikail müəllim söyləyirdi ki, o foto mənim evimdəki ən qiymətli yadigardır. Üzeyir bəydən sonraki 10 illərin rəssamları elə bizim günlərin boyakarları Üzeyir bəyin surətini yaradırlar. Fotolarına baxaraq, onun kinokronikalardakı surətini seyr edərək. Ancaq Üzeyir bəyin surəti hər bir Azərbaycanlı kimi, hər bir Azərbaycan rəssamına da o qədər doğmadır ki, o şəkil əslində hər kəsin içərisində var. Heç bir fotoya baxmadan, heç bir kinolenti seyr eləmədən də o surəti yarada bilərlər. O məhəbbət qarışıq surəti ürəklərə Üzeyir bəyin bu millətə yadigar qoyub getdiyi solmaz incilər həkk edib. Hər xalqın saysız nəğmələri olur və o mahnılardan hansılarısa kimlərinsə qəlbinə daha yaxın gəlir.
Amma hər ölkənin bir ortaq nəğməsi də olur ki, hamı üçün əzizdir. Bu milli himndir. Və artıq 2-ci əsrdir ki, Azərbaycanlıların hamısının ortaq nəğməsi olan himn səslənir və o himnin müəllifi Üzeyir Hacıbəylidir. Bunun özündə də böyük bir rəmz var. Üzeyir bəy varlığıyla, düşüncələriylə, duyğularıyla, doğurduqlarıyla bu millətin varlığına qarışmış bir şəxsiyyətdir. Bütün millətinki olan nəğməni yaratmaq da elə onun haqqıymış. Üzeyir bəy ilk milli marşımızı yazanda hələ Azərbaycan müstəqil deyildi. O milli marş Çarlıq dönəmində yaranmışdı. Ancaq 1918-ci ildə Azərbaycan istiqlalını elan edəndən lap azacıq sonra Üzeyir bəy milli marşımızı Azərbaycanın himnini yaratdı. Üzeyir bəy bütün çalışmalarıyla o istiqlalı gətirənlərin ən fəallarından biri idi. Vurtut 2 ilə yaxın davam edən o müstəqillikdən sonra 70 il müddətində o istiqlalın həsrətini çəkdik. Ancaq bu 70 ildə də tam istiqlal içərisində olmasaq da hər halda respublikaydıq və onun da himni vardı. Və bu da tarixin yaratdığı nadir və xoşbəxt fürsətdir ki, həmin dövrdəki himnimizin müəllifi də Üzeyir bəy oldu. Çünki o dövrün siyasi məntiqi ilə Üzeyir bəy olmamalıydı. Sovet dövrünün siyasi repressiya girdabları onu hər an uda bilərdi. Ancaq elə həmin dövrdə də himnimizin müəllifi Üzeyir bəy idi. 20-ci əsrin bitəcəyində tarix millətimiz üçün məsud bir pəncərə açdı. İstiqlalımız yenə bərpa olundu, müstəqilliyimiz yenidən qayıtdı və yenə Üzeyir bəyin himni Azərbaycan xalqı iladı. Və Üzeyir bəyin himninin, Üzeyir bəyin bu şah nəğməsinin daim millətimizlə birgə olmasında bir başqa rəmz də var. Himn çalınanda, himn oxunanda hamımız ayaq üstəyik, hamımızın əllərimiz ürəyimizin başındadır. Və Üzeyir bəy bu millətin elə zirvəsidir, elə əziz balasıdır. Onun adı çəkiləndə, onun yaratdığı səslənəndə, insanlara çatanda elə gərək həmişə ayaq üstə olasan, gərək həmişə əlin ürəyinin başında olsun. Üzeyir bəy çox əsərlər yaradıb. Təbii ki, hər bir əsərin də özünün yaranma tarixçəsi, öz həyatı var. Ancaq himn başqa əsərlərin hamısından seçilir axı. Bu bir millət şərqisidir. Bu həm də bir siyasi nəğmədir. Və o nəğmənin taliyindən keçən hadisələrin yalnız Üzeyir bəyin deyil, bütün millətin tarixinə dəxli var. Unudulmaz bəstəkarımız Şəfiqə xanım Axundova Üzeyir bəyin tələbələrindən biri idi və həmin himnlə əlaqədar maraqlı bir hekayəti danışırdı. Deyirdi ki, Üzeyir bəyin mənim oxumağımdan xoşu gəlirdi. 1943-cü ildə isə Azərbaycan himninin yaradılması üçün müsabiqə elan edilmişdi. Üzeyir bəyin yazdığı musiqi seçilmişdi, bəyənilmişdi, təsdiq olunmuşdu və baxış keçiriləcəkdi. 1944-cü ildə Filarmoniyada keçirilən hökumət baxışına Respublika rəhbərliyi toplaşmışdı. Üzeyir bəy təbii ki, özü də oradaydı. Şəfiqə xanım çıxır Filarmoniya səhnəsinə və Üzeyir bəyin himnini oxuyur. Şəfiqə xanım ömrünün axırınacan bunu həmişə iftixarla söyləyirdi ki, həyatı boyu çox səhnələrdə olub, çox çıxışlar edib, çox alqışlar eşidib. Ancaq o günkü çıxışı, o günkü alqışlar bunların arasında ən əzizidir. Çünki o, müəllimi, ustadı Üzeyir bəyin yaratdığı yeni Azərbaycan himninin ilk ifaçısı olmuşdu. Üzeyir bəy bu milləti atəşin məhəbbətlə sevirdi. Bu xalqın hər balasına öz övladı kimi baxırdı. Belə olmasaydı, o cür əsərləri də yarada bilməzdi. O məhəbbət ki, qan olub damarlarından axırdı, əsərlərini də çöküb.
Millətin hər nəfərini sevirdisə, təbii ki, daha yaxında olanlar, öz tələbələri onun üçün daha da əziz idi. Müxtəlif illərdə Üzeyir bəyin tələbəsi olmuş insanlar mənə çox xatirələrini söyləyiblər. Azərbaycanın ilk qadın bəstəkarlarının hamısı onun yetişdirməsidir. Şəfiqə Axundova da, Ağabacı Rızayeva da, Hökmə Nəcəfova da, Ədilə Hüseynzadə də. Bircə Ağabacı Rızayeva ilə ünsiyyətlərimiz olmadı. O 1975-ci ildə həyatdan gedəndə mən hələ tələbə idim. Hərçənd Ağabacı Rızayevanın bacısı Ruqiyyə xanımla da uzun söhbətlərimiz olmuşdu. Ancaq Şəfiqə xanım Axundova da, Ədilə xanım Hüseynzadə də, Hökmə xanım Nəcəfova da illər boyu Üzeyir bəyli xatirələrini mənimlə çox bölüşüblər. Bildiklərini səxavətlə yetirmələrinə ötürməsi öz yerində. Ancaq onların hər birinə bəlkə atadan da artıq qayğı ilə yanaşırmış. Birinin evinə musiqi aləti alıb göndərirmiş, birinin geyim-kecimi ilə maraqlanırmış, birinin güzəranını daha təminatlı etmək üçün yardımlarını əsirgəmirmiş. Elə Şəfiqə xanım Axundova danışırdı. Deyirdi ki, Zaqafqaziya incəsənəti 10 günlüyünə yola düşməliydik. Bu dekadada ilin soyuq aylarına təsadüf eləyirdi. Üzeyir bəy görəndə ki, əynimdəki palto nimdaşdı, tezliklə mənə təzə palto aldırdı. Bir neçə gün sonra isə növbəti dərsindən sonra məni kabinetinə dəvət elədi. Gördüm ki, böyük müğənni Şövkət Məmmədova da oradadır. Zarafata salaraq dedi ki, Şövkət Məmmədova hələ gənc yaşında gedib dünyanın o başını görüb gəlib, İtaliyada olub, zövqü yaxşıdır. İncəsənət 10 günlüyünə gedirsən, gərək geyimin də gözəl olsun. Şövkət xanım da səninlə gedər, dərzi ilə bir yerdə məsləhətləşərsiz, fasonu bu təklif eləsin. Ağabacı Rızayevaya da çox həssas münasibət bəsləmişdi. Səbəbsiz değildi. Bunları mənə Ağabacı Rızayevanın bacısı Ruqiyyə xanım danışırdı. Ruqiyyə xanım özü də musiqiçi olmuşdu, kamançaçı olmuşdu. O da 1938-ci ildə Azərbaycanın Moskvada keçirilən ədəbiyyat və incəsənət 10 günlüyündə iştirak edənlərdən idi. Xatırlayırdı ki, Üzeyir bəyin babamız Tarzən Mirzə Fərəclə çox yaxşı münasibətlər olmuşdu. Ara sıra onun necə dərin muğam bilicisi olmasından danışardı. Ağabacıya deyərmiş ki, biz Mirzə Fərəcdən çox öyrənmişik. Sağlam, müasir muğam tədrisini quranda onun muğam biliklərindən yararlanmışıq. Sən ad qoymuş belə bir babanın nəvəsisən. Gərək elə çalışasan ki, sən də bəstəçilikdə öz adını qoyasan. Və Üzeyir bəyin tələbəsi olmuş bəstəkarların hamısı, xüsusən bu qızlar sonradan Azərbaycan musiqisində parlaq ulduzlara çevrildilər. Hökmə Nəcəfovanın da, Ağabacı Rızayevanın da, Ədilə Hüseynzadənin də, Şəfiqə Axundovanın da yaratdıqlarının heç biri köhnəlmir. Çünki təməl möhkəmdir. Allahın verdiyi istedaddan əlavə onların kamil bir ustadı olub. Üzeyir bəyin bütün tələbələrinə, illah da ki, qız tələbələrinə məxsusi nəvazişlə yanaşmasının bir hekayətini də mənə bizim böyük bəstəkarımız Tofiq Bakıxanov nağıl edib. Tofiq müəllim danışır ki, indi önündə Üzeyir bəyin abidəsi ucalan konservatoriyanın, Çağdaş Musiqi Akademiyasının qarşısında yolun o tərəfində zamanında bazar vardı. Təbii bazara hər gün adamlar gedib gəlirdi. O bazardan bu tərəfdə də konservatoriya bazar arasında bir yaşıllıq yer vardı, ağaçlar falanlar, kölgəlik. Bazarın içərisində də yeməkxanalar, qəlyanaltıxanalar, çayxanalar vardı. Bəzi əhlikef adamlar da yeyib içəndən sonra gəlib oturardılar konservatoriya ilə o bazarın arasındakı kölgəlikdə, ağaçların altında. Bəzən də konservatoriyadan dərsdən çıxan qızlara söz atardılar. Bununla bağlı konservatoriya dəhlizlərində qızların gileylənməsi Üzeyir bəyin qulağına çatır. Dərhal telefonun dəstəyini götürür, zəng vurur Respublikanın o çağki rəhbəri Mircəfər Bağırova. Deyir, hal qəziyyə belə. Söyləyir ki, o qızların hər biri mənim balamdır, onların namusu mənim namusumdur. Onlar Azərbaycanın gələcəyi olan insanlardır hər biri. Tofiq müəllim danışır ki, o zəngdən sonra heç bir həftə çəkmədi. Bazarı yox elədilər, oldu bir düzənlik, orada ağaçda rəkdilər, bağ saldılar. Ancaq Üzeyir bəy yalnız tələbələrinə münasibətdə belə qayğıkeş, belə həssas deyildi ki. Radionun qocaman diktoru vardı, Soltan Nəcəfov. İlk gəncliyində yolunu təzə başlayan Azərbaycan radiosuna gəlmişdi, diktorluq etmişdi. Onun diktorluğu, səsi də Üzeyir bəyin çox xoşuna gəlirmiş. Sonra Soltan Nəcəfov bir ara gözə dəymir, radiodan səsi gəlmir. Çünki yaşı çatmışdı, onu hərbi xidmətə aparmışdılar. Vaxt bitib əskərliyini başa vurandan sonra yenidən qayıdır radioya, yaxşı mütəxəssis olduğuna görə məmnuniyyətlə onu yenidən işə qəbul edirlər. Bir gün gənc Soltan Nəcəfov küçədə Üzeyir bəylə rastlaşır. Üzeyir bəy baxır ki, Soltan Nəcəfov əskər paltarındadır. Deyir, axı eşitdiyimə görə sən neçə aylar da əskərlikdən gəlmişsən, niyə bu paltarı çıxartmamısan? Qayıdır ki, Üzeyir bəy, evdə paltarlarım vardı, amma əskərlikdən qayıdandan sonra gördüm ki, heç biri əynimə olmur.
İndi gözləyirəm ki, maaşlarım gəldikcə biraz yığım özümə bir kostyum alım. Üzeyir bəy heç nə demir, amma ertəsi günü Sultan Nəcəfovu Üzeyir bəyin həyat yoldaşı Məlikə xanım axtarır. Bizə gəl deyir və niyə çağırdığını söyləmir. Sultan Nəcəfov yollanır Üzeyir bəygilin evinə, Məlikə xanım ona bir bükülü verir. Sultan müəllim kövrələrək xatırlayırdı ki, evə gəldim, bükülünü açdım, gördüm təzə bir kostyumdur. Yəni Üzeyir bəy belə Üzeyir bəy imiş. Qələmindən çıxan hər sözdə də, qəlbindən qopan hər notda da olduğu kimi, bütün davranışlarında da məhəbbət, qayğıkeşlik varmış. Mən elə bilirdim ki, həqiqətən Gənc nəsil ona böyüyü kimi baxırmış. Vaxtilə bizim xorda oxuyan bir müğənnimiz olmuşdu, Bikə Səmədzadə. Deyir 1936-cı ildə Üzeyir bəy xor yaradırdı. İstəyirdi ki, xorda qızlar oxusun. Üzeyir bəy düşmüşdü bir Bakı kəndlərinə, ev-ev gəzirdi, səsi olan qızları axtarırdı. Başqalarına bu işi icra etməyi ona görə tapşırmamışdı ki, ayrı adamlar getsəydilər, heç kəs qızını xorda oxumağa verməyəcəkdi. Ancaq Üzeyir bəy kimin qapısını açsaydı, o adam özünü bəxtiyar hiss edirdi. Üzeyir bəyin sözünün qabağında söz deyə bilmirdi. Azərbaycanın bütün tarixi boyu bizim parlaq, istedadlı insanlarımız çox olub. Elə Üzeyir bəyin dövründə də onun yanında yörəsində bir-birindən qüvvətli ziyalılarımız, qələm sahiblərimiz yaşayırdı. Ancaq nə keçmiş əsrdə yaşamışların, nə də Üzeyir bəyin müasirlərinin heç biri onunla eyni tərəziyə, eyni mərtəbəyə qoymaq olmur. Üzeyir bəy yaratdıqları ilə də, şəxsiyyəti ilə də Azərbaycanın bütün zamanlar üçün örnək olan bir dühası idi. Üzeyir bəyin ürəyi nə qədər açıq idisə, evinin qapısı da qonaqlara üzünə o cürə açıqdır. Onun yalnız iş otağı deyil, elə mənzili də daimi müzakirələr məskəni idi. Azərbaycan ədəbiyyatının, Azərbaycan mədəniyyətinin, Azərbaycan ziyallılığının həyatında baş verən ən mühüm hadisələrin əksərinin müzakirələri mütləq o mənzilin içərisindən keçirdi. Elə sağlığında da istər cavanlar, tələbələri, istərsə də məsləkdaşları Üzeyir bəyin yanına ziyarətə gələn kimi gələrdilər. Azərbaycanın ictimai, siyasi, mədəni həyatında da baş verən istənilən irəliləyişə də ən həssas münasibət ilkin olaraq Üzeyir bəydən gəlirdi. 1926-cı ildə Azərbaycanın radiosu yaranmışdı. Azərbaycan musiqili teatrı ki, əsasən Üzeyir bəyin çiyinlərində gedirdi. Musiqi teatrsa yalnız onun yazdığı əsərlər demək deyildi. O tamaşaları hazırlayan rejissorlar vardı. O tamaşalarda rollar alan, oxuyan aktyorlar, müğənnilər vardı. Onların hər birinin yetişməsində, yüksəlməsində, həyatının daha rəvan davam etməsində Üzeyir bəyin əməkləri misilsizdir. Üzeyir bəy yaratdıqları və qayğıları sayəsində Azərbaycanın böyük bir dəstə yeni müğənnilər, xanəndələr, aktyorlar zümrəsini yetişdirdi. 1926-cı ilin sonlarında Azərbaycanın cəmiyyət həyatında büsbütün yeni bir hadisə olan radiomuz yarandı. Elə ilk qədəmlərini atdığı vaxtlardan Üzeyir bəy Azərbaycan radiosu ilə idi. İndi arxivləri qaldırırıq, nə qədər incilər ortaya çıxır, çox heç məlum deyil. Həmin o 1930-cu illərdə Azərbaycan radiosunda verilən müxtəlif konsertlərdə, hazırlanan ayrı-ayrı verilişlərdə Üzeyir bəyin nəğmələri səslənib, yeni nəğmələri. Günün hadisələrinə, vaxtın çağırışlarına uyğun nəğmələr yaradıb.
Bəzilərinin sözləri köhnəlib o günə aiddir, amma musiqi ki Üzeyir bəyindir, notları qalır, onları bərpa eləmək, bu günə qaytarmaq borcumuzdur. Üzeyir bəyin o qaydan əsərləri ilə mədəniyyətimiz, musiqimiz və bizim özümüz, mənəviyyatımız nə qədər zənginləşəcək? Radioya da tez-tez gedib gələrmiş. Bura onun sevdiyi məkanlardanmış. Bunu mənə zamanında radionun qocaman əməkdaşları söyləyirdilər. Əvvəllər yalnız balaca bir otaqda yerləşən Azərbaycan radiosu yavaş-yavaş qanatlarını geniş açır. 1930-cu illərin ortalarında artıq canlı yayımlar verməyə başlayırlar. O vaxtlar çox məşhur olan bir park varmış, Rotefani deyirlərmiş. Sonraların Nizami Parkı, Bakılıların sevimli istirahət yerlərindənmiş. Orada tez-tez müxtəlif konsertlər təşkil olunarmış. Payız günlərindən birində yenə Rotefani Parkındakı səhnədə konsert gedirmiş. O konsert də radio ilə birbaşa verilirmiş. Konsertin təşkilatçısı, idarə edəni də Səid Rüstəmovmuş. Üzeyir bəy radioda konserti dinləyir, ertəsi gün Səid Rüstəmovla qarşılaşanda onu təbrik eləyir ki, maşallah, gözəl konsert verdiniz, amma konsertdən daha çox mənim xoşuma gələn alqışlar oldu. Çünki siz konserti canlı yayımla verirdiniz, həmin dəqiqələrdə də Bakıda şiddətli yağış yağırdı. O tamaşaçılar ki, orada yağışın altında dayanıb qulaq asıblar, üstəlik əl də çalıblar, onların özlərinə əl çalmaq lazım idi. Səid Rüstəmov qayıdır ki, ay Üzeyir bəy, nə tamaşaçı? Deyir, əvvəl konserti elan eləmişdi, xeyli tamaşaçı da gəlmişdi. Ancaq gördülər ki, yağış gəlir, hamısı dağılışmağa başladı. 7-8 nəfər qalmışdı, yağış şiddətlənəndən sonra onlar da qaçıb getdilər. Ancaq konsert canlı yayımla gedir axı, radiodan verilir və orada da biz elan eləmişik ki, bura çoxlu tamaşaçılar yığışıb. Ona görə də hər nömrədən sonra biz radionun işçiləri özümüz mikrofonun qarşısına toplaşaraq gür əl çalırdıq ki, tamaşaçıların alqışı kimi qəbul olunsun. Üzeyir bəyin radioya vaxtaşırı gedib gəldiyi o illərlə bağlı bir çox maraqlı əhvalatları da mənə unudulmaz müğənnimiz Yavər xanım Kələntərli danışardı. Yavər xanım Kələntərli Üzeyir bəylə çox yaxın idi. Kələntərli Yavər xanımın yoldaşından qalan soyadı idi. Onun öz qızlıq familiyası Zamanova idi. Yavər xanımın qardaşı Hacıbala Zamanov Qori seminariyasında Üzeyir bəylə birgə oxumuşdu. Yavər xanım özünün uşaqlıq çağlarını Üzeyir bəyin gənclik illərində xatırlayırdı. Yada salırdı qardaşı Hacıbalanın dəvəti ilə Üzeyir bəyin, qardaşı Ceyhunun onların Şamaxıdakı Sarıtorpaq məhəlləsindəki evinə qonaq gəlməklərini. O radio illəri ilə bağlı çox məzəli əhvalatlar söyləyirdi Yavər xanım. Deyir, Üzeyir bəyin qolunda bir qədimi köhnə, iri saat vardı. Radio işi də elədir ki, bu dəqiqələrlə, saatlarla bağlıdır. Ona görə hər konsert nömrəsi verilməzdən əvvəl, hər konsertin başlanması, qurtarmasından əvvəl tez-tez qaldırardı qoluna, baxardı o saatı. Bunun da bir çox köhnə, kobud bir saat olduğu hər kəsə görünərdi. Günlərin birində Üzeyir bəyə dedim ki, ay Üzeyir bəy, bu qədər qəşəng saatlar çıxıb, zərif, gözəl, onlardan birini altaq da. Deyirdi, yox, bu yadigardır, dəyişə bilmərəm, bu mənim atamdan qalıb. İndi ailəvi yaxın olmuş insanlarda aralarında zarafatlar da vardı. Deyir, günlərin birində indiki Əbdülkərim Əlizadə küçəsindəki radionun səs yazma evi var. Orada radionun verilişləri gedirmiş. Orada növbəti konsert olacaq, mən oxuyacağam. Üzeyir bəy də oturub şüşənin o tərəfində burada baş verənləri izləyir. Deyir, mən girdim studiyaya, gəldim, dayandım ansamblin qabağında. Üzeyir bəy necə ki, hər konsertdən, hər musiqi nömrəsi başlanmazdan əvvəl qolunu qaldırıb saatına baxardı. Mən də deyir, boynumdan bir zəngli saat var, onu asmışdım, qaldırdım bu zəngli saata, baxdım, sonra başladım oxumağa. Üzeyir bəy şüşənin arxasından bunu gördü, qəşk elədi və üstündən bir neçə gün sonra məni çağırdı. İçəri girən kimi əlini qaldırdı yuxarı, gördüm ki, qolunda təzə bir saat var. Dedim, ay Üzeyir bəy, nə yaxşı elədiniz, mübarəkdir. Qayıtdı ki, sənin o zəngli saatına görə aldım. Yoxsa atamın o köhnə saatından heç vaxt ayrılan deyildim.
Üzeyir bəy nə yaradıbsa, ondan bizə nə izlər qalıbsa 20-ci əsrin birinci yarısına aiddir. 20-ci yüzildə 2-ci minillik də arxada qalıb, artıq 3-cü minillik asta-asta yaşad olmaqdadır. Zaman keçib, nəsillər dəyişib, ancaq dünənlərdə olduğu kimi bugün də, 10 illər sonra da, bəlkə əsrlər sovuşanda da Azərbaycan insanı həmişə mənəviyyatını, ruhunu Üzeyir bəyə baxaraq kökləyəcək. Ruhunun saatını Üzeyir bəyin saatı ilə tən edəcək. Bu nöqtədə Üzeyir bəy mənə daha yaxın, daha doğma, daha munis görünür. Yataq otağıdır Üzeyir bəyin, çarpayısı. Üzeyir bəy 1930-1940-cı illərdə bu mənzildə yaşayanda təbii ki, işıqlar tez-tez sönərmiş. Onda qaldırarlarmış, bu neft lampasını yandırarlarmış. İndi əlimdə tutmuşam və düşünürəm ki, haçansa Üzeyir bəy də bu lampanı əlində tutub, kibrit çəkib onu yandırıb. Çarpayısının başından 2 cibli tikmə asılıb. Bura balaca bir vuran qoyarmış. Burada otaqlar çoxdur. Addım-addım gəzdikcə möcüzə görmək istəyirəm. İnanmaq istəyirsən ki, qonşu otaqlardan birindən Üzeyir bəyin öz səsi də gələ bilər, surəti də görünər. 1948-ci ildə həyatdan köçəndə Üzeyir bəy artıq bu mənzildə yaşamırdı. Monolitdəki təzə mənzilinə köçmüşdü. Köhnə Bakılıların mənə söylədiyi bir xatirə də var. Ömrünün son parçasında Üzeyir bəyə çox əziyyət verən xəstəliklərin sırasına ekzema da əlavə olunmuş. Deyir, Üzeyir bəy çıxardı mənzilinin o vaxtki kommunist, indiki İstiqlaliyyət küçəsinə açılan balkonuna. Əllərini gün işığında tutardı, xeyli beləcə dayanardı. Bunu həkimlər ona məsləhət biliblərmiş ki, əllərini günə ver. Üzeyir bəyin eyvana çıxıb əllərini günə tutduğu o saatlardan insanlar xəbərdarmış. Üzeyir bəyi uzaqdan da olsa görmək, şəfqətlə, məhəbbətlə seyr eləmək üçün Sabir bağının qarşısında toplaşarlarmış. Xalq Üzeyir bəyi belə atəşli məhəbbətlə sevirdi. 1948-ci ilin noyabrının Üzeyirlə vida günlərinin kinoxronikası da qalıb. O lentin hər qarışında, hər kadrında məhəbbət çağlayır. Azərbaycan insanının böyük övladına ehtiramı, minnətdarlığı və məhəbbəti.
həyatdan getmişdisə də hökumətin nəzərində, Sovetin gözündə Üzeyir Hacıbəyli siyasi bir sima olaraq qalmaqdaydı. 1949-cu il avqust ayının 13-də Qafqaz Hərbi Dairəsinin siyasi idarəsindən Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinə bir məktub daxil olur. O məktub Mərkəzi Komitənin ideoloji katibi Həsən Həsənova ünvanlanmışdı. Bildirilirdi ki, 1949-cu il may ayının 5-də Türkiyədə Ulus qəzetində Üzeyir Hacıbəyliyə həsr edilmiş bir məqalə çıxıb. Orada Üzeyir Hacıbəylinin dünya görüşü, fəlsəfəsi, Sovet siyasətinə münasibəti təhrif edilir. Buna təcili reaksiya vermək lazımdır, cavablar hazırlamaq gərəkdir. Və cavabı da Moskva tələb edirdi. Türkiyə o zamanlar Sovet dövlətinin qarı düşmənlərindən sayılırdı. Və dərc edilmiş məqalədə də Üzeyir Hacıbəylinin istiqlalçı düşüncələrindən, onun Azərbaycan Cümhuriyyəti ilə bağlılığından, o dövrdə Azərbaycan qəzetinin redaktoru olmasından bəhs edilirdi. Yalvacoğlu soyadlı müəllifin məqaləsində bu da vurğulanırdı ki, Sovet dövrü onun amansız siyasəti olmasaydı, bu cür istedadlı insanın Üzeyir bəyin xalqa bağışladığı irsin həcmi daha geniş olardı və o məcburən müəyyən əsərləri yazmazdı. Üzeyir bəy həyatda yox idi, ancaq cavab onun dilindən olan kimi verilməli idi. Vəzifə də bu cür qoyulmuşdu. Axtarın Üzeyir Hacıbəylinin Sovet dövləti haqqında, Sovet siyasəti haqqında söylədiyi müsbət fikirləri tapın, onun əsasında bir məqalə arayış hazırlayın. Bu işi də Mirzə İbrahimova tapşırırlar. Mirzə İbrahimov da mərkəzi sakitləşdirəcək bir yazını qələmə alır. O dövrdə aparılmış bu araşdırmaların indi müsbət sayıla biləcək yeganə cəhəti ondan ibarətdir ki, Ulus qəzetində dərc edilmiş həmin məqalə də bu qovluğun içərisindədir. Yalvacoğlu'nun məqaləsi bu sətirlərlə tamamlanırdı. Və bu yeşun sözlərdə də bir daha Üzeyir Hacıbəylinin məhz Sovet dövründə yaşamasına təəssüf vardı. Yazırdı ki, bir fırsat bulsaydı hürriyyət seçməkdə böyük kompozitor da tərəddüd etməzdi deyə düşünürəm. Ən qüvvətli dayanığımız onun ümidlər saçan milli ruha tərcüman olan böyük sənətidir. Bu yeşun sözlərdə də bir daha Üzeyir Hacıbəylinin məhz Sovet dövründə yaşamasına təəssüf vardı. Yazırdı ki, bir fırsat bulsaydı hürriyyət seçməkdə böyük kompozitor da tərəddüd etməzdi deyə düşünürəm. Ən qüvvətli dayanığımız onun ümidlər saçan milli ruha tərcüman olan böyük sənətidir. Bu sənətin nə kimi bir dəyər ərz etdiyini, dəmir pərdənin ortadan qalxdığı gün Azərbaycanla bərabər bütün dünya, ilk sırada isə Türk və İslam dünyası haqqı ilə görmək və təqdir etmək imkanını bulacaq, ölməz kompozitorun böyük ruhunu minnətlə anacaqdır. Bu kəlmələr mərkəzi iki qat yandırıb yaxmışdı. İş ondadır ki, Üzeyir bəy həyatdan getmişdisə də onun illər boyu ömrü ərzində bağlı olduğu istiqlal idealları yenə ortadaydı. Yenə onun qardaşı Ceyhun Hacıbəyli Parisdə siyasi mühacirətdə istiqlal yolunda mübarizələrini qayıbanə də olsa, vətəndən aralda da olsa davam etdirməkdəydi. O istiqlalın qayıdışı ürəklərdə yaşamaqdaydı və mərkəzi xoflandıran da elə bu idi. Ona görə hətta həyatdan getmiş məşhur bir sənətkarın da istiqlal yolunun yolçusu olduğunu yaddaşlardan kənarlaşdırmağa çalışırdılar. Üzeyir bəyə və belə millət işıqlarına qarşı dünyanın hər yerində və bütün zamanlarda həmişə qarşı duranlar olub. Ancaq zamanın da sabit, dəyişməz, əbədi qanunu var. Zülmət heç vaxt işığa qalib gələ bilməz. Vətənimdir, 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 vətənim. Vətənimdir, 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 vətənim.